Nişli rayon Yeni Allah Mədətli kənd sakini Rafail Məmmədov, qardaşı Vahid Məmmədov və ailəsinin rayon rəhbərliyinin haqsızlığı ilə üzləşməsi ilə bağlı Rətidə mətbuat konfransı keçirib. 2010-cu il may daşqınları ilə bağlı Hacı Mustafalı kəndi Yeni Allah Mədətli adlanan əraziyə köçürülüb. Yeni ərazidə kənd sakinlərinə evlər tikilib. 2010-cu ilin noyabrında evlər paylanarkən bəlli olub ki, Vahid Məmmədovun ailəsinə ev tikilməyib. 2011-ci ilin yanvarın ilk həftəsində məlum olmuşdur ki, ümumiyyətlə mənim qardaşım 5 nəfərlik ailə üzvü ümumiyyətlə qeydə alınmamışdır. Sual ortaya çıxdı ki, bunun evinin əsasında tikilən ev kimə verilmişdir? Məlum olmuşdur ki, atası ilə birlikdə yaşayan kənddə evi olmayan Mahmud Umutlu qardaş Yalaoğlu verilmişdir. Biz həmin yanvar ayında 2011-ci il Fövqəladə Hallar Komissiyasının sədri, rayon icra hakimiyyətinin birinci mavini Səfa Ağayevin qəbulunda olduq və o bizi dinlədikdən sonra dedi ki, qoy rayon prokurorluğa araşdırma aparsın, sizin evi qaytarılıb veriləcək. Rayon prokurorluğa araşdırma apardı və bir mənalı şəkildə sübut olundu ki, Mahmudov Murtuza verilən ev Məmmədov Vahidin evi əsasında tikilmiş evdir. Səfa Ağayev, rayon Fövqəladə Hallar Komissiyasının sədri Səfa Ağayev bizi aldadaraq yenidən rayon məhkəməsinin qərarının alınmasını söylədi. Səfa Ağayev, Murtuz Mahmudova məxsus evin açarlarının alınaraq rayon icra hakimiyyətinə verilməsi iddiası ilə rayon məhkəməsinə müraciət edib. Hakim iddianı təmin etməyib. Rayon məhkəməsinin qərarından Şirvan Apellyasiya Məhkəməsinə şikayət verilib. Apellyasiya Məhkəməsi evin açarlarının icra hakimiyyətinə təhvil verilməsi qərarı çıxarıb. Qərar Ali Məhkəmədə təsdiqini tapıb icraya yönəldilib. Amma icra dayandırılır. Məlum olur ki, qərarın icrasına başqa şəxs yox, elə rayon Fövqəladə Hallar Komissiyasının rəhbəri Səfa Ağayev özü imkan vermir. Rafail Məmmədovun fikrincə, belə münasibət tərəflər arasında hansısa sövdələşmənin olmasından xəbər verir. Onun sözlərinə görə, qardaşının evi Murtuz Mahmudova təsadüfi səhv nəticəsində yox, bilərəkdən verilib. Biz noyabr 30-u 2012-ci il tarixdə mən Məmmədov Rafail Cəmiloğlu, Emişli rayon icra hakimiyyətinin başçısı William Hacıyevin qəbuluna çətinliklə də olsa düşə bildim. Və William Hacıyev 30 noyabr 2012-ci ildə 30 məmur qarşısında göstəriş verdi ki, gedin evi boşaltdırın. Sonda Rafail Məmmədov, dövlət başçısı İlham Əliyevə və evlərin tikintisinə cavabdə Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovə müraciət edərək pozulan mülkiyyət hüquqlarının bərpasına yardımçı olmalarını istəyir. Baş nazir cənab Artur Rəsizadəyə müraciət edirik və Nazirlər Kabinetinin məlum qərarının icrasının həvalə olunduğu Fövqəladə Hallar Naziri cənab Kəmaləddin Heydərovə müraciət edirik və bunlardan göstərdiyimiz ali dövlət cənablarından xahiş edirik ki, Məmmədov Vahidin Hacı Mustafalı kəndində olan evin əsasında Yeni Allah Mədətlidə tikilmiş yeni evin Məmmədov Vahidə qaytarılmasına köməklik göstərsinlər. Məmmədov Vahid Hacı Mustafalı kəndində qeydiyyatdadır, orada evi var. Vaxtı ilə rayon Fövqəladə Hallar Komissiyası evləri qeydə alan zaman Məmmədov Vahid Cəmiloğlunun evini Mahmudov Murtuz qardaş Əlioğlunun adına rəsmiləşdirərək ona qeyri-qanuni şəkildə ev vermişdir. Halbuki Mahmudov Murtuzun qardaş Əlioğlunun Hacı Mustafalı kəndində evi yoxdur, o atası ilə bir evdə yaşayır. Rayon Fövqəladə Hallar Komissiyası Mahmudov Murtuz qardaş Əlioğluna da ayrı ev vermişdir Məmmədov Vahidin evinin əsasında və öz evlərində əsasında atası Mahmudov qardaş Əli Həbboğluna ev vermişdir.